Salam, Maraq dolu kanalına sizləri salamlayıram. Bu videoda sizləri görməyə mən çox şadam. Hüseynlə birlikdə ikimiz bulvara getdik və oradan Tarkovya keçdik və həmçinin özümüz üçün eyləndik və gəzdik və istirahət etdik. Biz ölüm var, zidlər oturaq. Salam dostlar. Salam dostlar. Salam dostlar. Biz var getmişik. Hı. Zəhmət olmasa biraz biz var gəlirik. Onlar ömür. Dostlar. Dostlar, biz bu günləri Hüseynlə qısa bir vlog çəkmək istədik. Məqsədimiz budur. Hal-hazırda bulvardayıq. Sən buralar gəzdirsən məni? Bəli. Haralar gəzdirəm? Parkın yanında. Nə? Parkın yanında. Parkda deyilik. Görmüşsən, burada park var. Bəs bura nədir? Qar. Qar. Bulvar. Dostlara dedə, kanala abunə olsun. Dostlar. Bir daha kanal var ya, orada park var, orada bir de sizi 300 maaşı verersin, ben giderim maşımı alırım. Gel. Gün derdi. Hala, hala su iç. Sənə tübürdüm. İyi. Tübürdüm lan iç. Tübürdüm. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm. Mən Azərbaycanlıyam. Bu da İtalyanın Zeytun adlanır. Zeytun da 153 yaşı var. Zeytunun özü 13-14 metrdir. Orada 14 metrdir görmüşdük. Zeytun özü çox uzundur dostlar. Bugün mən istədim biraz vlogumda belə məlumatlar daha yerləşdirəm. Belə vlogların ardı gəlməsi üçün kanala abunə olun. Bəlkə bir dostlar, burada da videonun sonudur və video bitti. Biz Hüseynlə nə tür videolar çəkmək üçün bizə altdan kommentdə fikirlərinizi yazmağı unutmayın. Bizə bildirin, bizə ona əməl edəyin. Sağ olun, salamat qalın, digər videolarda görüşmək ümidi ilə.